Çok çetin bir şeydi. Hayatta olmayan bir insanla hayatta yaşamak çok çetindi. Bir tarafım yarımdı. Heç nədən zövq almıram hayatta. Əvvəl elədiyim şeylerin heç biri hoş gəlmir. Özümü belə sevmirəm. Hər akşam dua edirəm ki, yuxuda görürüm. Səhər dururam, yuxuda görəndə də peşman olurum. Deyim, kaş görməzdim. Ən azından, nə bilim, görəndə istəyirsən ki, elə yuxudan oyanım, belə də davam eləsin də. Amma oyanırsan, bu gerçəkliyi görəndən sonra daha da çətin gəlir insana. Toparlaya bilmirsən, həmin gün özümdə olmuram. Hər gün özümə sual verirəm, görəsən, orada o 25 saniyə ərzində vaxt olub mu nəsə düşünməyə, nə hiss eləyib. Ağlımdan da keçirdim. Böyük ehtimal Mira keçib də ağlını. O da o çarəsizlik hiss eləyib orada, yəqin ki. Canım, içsən. Mən özüm atamı orada tutmaram. Mən bundan fəxr edirəm.